Erməni təbliğat maşını hər vəclə Laçın yolundakı vəziyyətlə bağlı Azərbaycana qarşı fikir formalaşdırmağa çalışır. Global Info az xəbər verir ki, ermənilər indi də öz təbliğat maşınlarının ağır artilleriyasından yapışıblar. Belə ki, onlar əsas kömək ümidləri Kim Kardashian'a yönəliblər. Sosial şəbəkələrdə Kim paylaşım et, sülməramları yolu açmağa məcbur et, Kim blokadadan danış kimi müxtəlif çağırışlar yer alıb. Hərbi, siyasi və diplomatik arenada Bakının qarşısında sarsıdıcı məğlubiyyətlərlə üzləşən ermənilər indi də mübarizəni şov səviyyəsində aparmağa çalışırlar. Qeyd edək ki, ermənilər 2-ci Qarabağ müharibəsi zamanı öz porno ulduzları Kim Kardashian'ın müvafiq xidmətlərindən yararlanmışdılar. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.